Bir axşam başladı. İsti yay axşamınızı daha da əyləncəli, maraqlı etmək istəyirsinizsə, gözünüz bizdə olsun. Həm hədiyyələr qazanın, həm də sevilən musiqilərdən zövq alın. Bu dəfə qonaqlarımız öz səsi ilə qəlblərə yol tapan Tural Ağdamlı, gənc olsalar da artıq müəyyən uğurlara imza atan RS qardaşları və ATV səhər verilişinin aparıcısı Jalə Həsənlidir. Bir axşam çox maraqlı olacaq. Gördüyü herkesi. Ha, karşılayaq telemekanın en karizmatik hem aktörü hem aparıcısı Murat. Hoş gördüyü her birinizi. Bugün de ATV'də bir axşam başladı. Yayın istisi sizi qorxutmasın, çünki bizimlə sərin olacaq. ATV'də yay mövsümü bildiyiniz kimi artıq fəaliyyətdədir. Efirdə müxtəlif sizi sərinlədən istirahətinizə istirahət qadan verilişlərimiz var. DJ Roşka bugün bizimlədir. Gözəl göyçək qızlarımız bizimlədir. Ən əsası yayın bu istisində gəlib istirahətinizə istirahət qatmaq istəyən, bu yayda ATV ilə sərinləmək istəyən siz tamaşaçılar bizimləsiniz. Hər birinizə təşəkkür edirəm. Bugün çox fərqli, maraqlı buraxılışımız olacaq. Amma verilişimizi daha da maraqlı etmək üçün 65-66 nömrəsinə zəng eləyirsiniz, canlı bağlantıya bağlanırsınız və Lada Vesta avtomobilini qazanmaq şansı əldə edirsiniz. Həmçinin Arçelikdən bizim hədiyələrimiz var, hansı ki məişət avadanlıqlarıdır və tez-tez istifadəyə yararlıdır, hər birinizin tələbatına da uyğundur. İlk qonağımı dəvət eləyəcəm. Qonağımız ATV səhər verilişinin aparıcısıdır, həmçinin bir axşam verilişinin redaktorudur. Qarşılayın Jalə Həsənli. Olsun, hər birinizi salamlayıram. Studiyada olan tamaşaçılarımızı da xoş gördük hər birinizi. Əziz ATV sevərlər, bir axşam sevərlər. Hədiyyə qazanmaq ən əsası da, bax bu avtomobili əldə etmək istəyirsinizsə, bu bir saat ərzində mütləq bizi izləyin. Bəlkə elə bu avtomobil sizin olacaq. ATV səhər verilişi bildiyiniz kimi bugün sezon finalına gedib, yəni ki istirahətə gedib. Elə Jalə ilə bundan bağlı da söhbətimiz olacaq, amma Jalədən sürpriz olacaq, amma verilişimizin sonunda. Keç əyləş Jalə. Növbəti qonaqlarım isə RS qardaşlarıdır, hansı ki fərqli ifaları ilə həm estrad oxuyurlar, həm rock oxuyurlar, həm pop oxuyurlar, çox istedadlıdırlar. Dostlarımız RS qardaşları buradadır. Xoş gəlmisiniz, çox şadam sizi görməyimə. Elə bizdə.
106.3 FM-də, 106 FM-də yeni bir mahnınız dalğada səslənir. Mən çox bəyəndim. Dərtliyəm mahnısını yeni bir aranjmanda, yeni bir versiyada səsləndirmisiniz. Əslində bu gün Dərtliyəm mahnısı artıq köhnədir. Artıq köhnədir. Artıq köhnədir. Biz dayanmadan işləyirik. Çox tanınmış, indi deməyəcəm adını, çox tanınmış bir mahnı var. Biz bu gün 2 eksklüziv səsləndirəcəyik. Mahnılardan birisi Sərçə adlanır. Hansı ki, sözləri, musiqisi mənə aiddir. Aranjmanı Bay RS qardaşları. Adını deməyim. Qoy mahnını eşidəndə bilsinlər. İntizarda qalsın tamaşaçılarımız. Qartal kimi verilişdə Sərçə mahnısı eksklüziv olaraq RS qardaşlarından gələcək. Qartal kimi papaya, ananas, mango. Öz kənarında rumba, tango, mambo. Biraz da çango, yaxın olun. Hər dəfə bu gedək hoppalara mahnısını eşidəndə oynamaq istəyirəm. Dostumuz Murad Arifi və Ramil Navran salamlayıram. Möhtəşəmdir, əladır. Bir neçə xit var, bu haqda danışacağıq. Növbəti qonağımız isə bəstəkar və xalq mahnılarının mahir ifaçısı dostumuz Tural Ağdamlıdır. Baksaydın sana, benim gözümle baksaydın sana, nasıl bir şeysin inanamazdım, nasıl bir şeysin inanamazdım. Benim gönlümle baksaydın sana, benim baksaydın sana, sen de severdin, dayanamazdın, sen de severdin, dayanamazdın. Ömrüm, ömrüm, bakışlarına ölürüm ömrüm, üzülürsen üzülürüm. Yaprak gibi dökülürüm ömrüm. Ömrüm, bakışlarına ölürüm ömrüm. Üzülürsen üzülürüm. Yaprak gibi dökülürüm çekilmez sensiz, dünyanın kahrı çekilmez sensiz. Bir yudum suyu içilmez sensiz, bir yudum suyu içilmez sensiz. Sırat köprüsü geçilmez sensiz, Sırat köprüsü geçilmez sensiz. Mahşerde ismini ismime yazdım, mahşerde ismini ismime yazdım. Ömrüm, bakışlarına ölürüm ömrüm. Üzülürsen üzülürüm, yaprak gibi dökülürüm ömrüm. Ömrüm,
axşam davam edər. İsti yay axşamınızı daha da əyləncəli, maraqlı etmək istəyirsinizsə, gözünüz bizdə olsun. Həm hədiyələr qazanın, həm də sevilən musiqilərdən zövq alın. Bu dəfə qonaqlarımız öz səsi ilə qəlblərə yol tapan Tural Ağdamlı, gənc olsalar da artıq müəyyən uğurlara imza atan RS qardaşları və ATV səhər verilişinin aparıcısı Jalə Həsənlidir. Bir axşam çox maraqlı olacaq. Əlim tapmadı qələm Yazdım bu sözləri ürəyimə balaca bir sərçədən Döndüm anıya Hər kəlməsi Sənə oxşayır Məni hər görən soruşdu Səni xəbər aldı məndən Gizlətdim səni danışmadım heç kimə Nəyim sən Mən tarla olsam, onun sərçəsi sənə oxşayır. Bu sətirlər yandırdı qəlbimi səhrada suyu hardan tapın. Sən saf mələk, mən günahkar, bəndə dualara necə çatın. Mənim gözümüm, mənim səbabım sənə oxşayır. Min dərd içində olsam da təsəllimi səndə ararım Sən yandırma su versən də bil mən sənsiz yanarım Ölmüş ağaçda tək bir çiçək sənə oxşayır Sən istə dünya ayaqlarının altına səriləcək Olsam da mən tikanlar içində pis qoxulu böcək Mənim ürəyimdəki ürək saf təmizdir Sənə oxşayır Bu sətirlər yandırdı qəlbimi səhrada suyu hardan tapın Sən saf mələk, mən günahkar, bəndə dualara necə çatın Mənim gözümüm, mənim səvabım Sənə oxşayır Min dərd içində olsam da təsəllimi səndə ararım Sən yandırma su versən də bil mən sənsiz yanarım Ölmüş ağaçda tək bir çiçək Sənə oxşayır Eşmirəm, başınıza gəldi. Xeyirli uğur olsun. Ekskluzivdir. DJ Röşqadır bu. Həmşə mənim sözümü mahnı ilə kəsir. Qızlar, sizə baxım, görüm, hələ hansınız dənizə gedib günəşlənirsiniz? Heç biriniz, hamısı dummaqsınız. Bir də 5-ci rəqəmdəki qızımız dənizlənir deyəsən.
Yo, biz işləyirik. Anadan gəlmə, zəqarı vardı üstündə. Anadan sən gəl. Anadan gəlmə, günəşdən bizəndir. Odur, mənim biz anadan gəlmə zəqardayıq. Dostlar, bir daha xoş gəlmişsiniz. Çox sağ olun. Tural, birinci hissəmizdə mahnı oxudun, Ömrüm. Türkiyəli sevilən müğənni rəhmətlik İbrahim Erkalı mahnısı idi. Bu yaxınlarda rəhmətə gedib, Allah rəhmət eləsin. Niyə o mahnıya müraciət eləmisən? Vallahi ilk öncə hər kəsi salamlayıram. Ekran qarşısında əyləşən tamaşaçıları, burada əyləşən tamaşaçılarımızı, qonaqlarımızı salamlayıram. Təşəkkür edirəm mən sənə Murad. Məni bax bu gözəl verilişinə dəvət elədin. Ömrüm mənim. Verilişim mənimki deyir. Mən burada qonağam. Verilişin yəsi Moskvada konsertdədir. Bugünlük olaraq sənsən də. Hə, bugünlük mənim. Sənə minnətdarım bildirirəm. Təbii ki, rəhbərlik başda olmaqla. Ömrüm mahnısına gələndə isə Allah bir daha rəhmət eləsin İbrahim Erkala. Mən o mahnını ilk dəfə rəhmətliyin ifasında eşidəndə çox xoşuma gəldi və düşündüm ki, mən bunu öz repertuarıma salım. Xeyli işlədik bu mahnının üstündə. Biraz tonali söhbətləri oldu, biraz janrlar. Bəli. İndi yəni çox uğur gətirdi bu mahnı mənə. Çox sevdim bu mahnını və sevə-sevə də ifa elədim. Yaxşı alınıb, pis alınıb, onu artıq xalqımız qiymət verir. Əla. Çox sağ ol. Ömrün mahnısı sənətinin ömrünü uzun eləsin. Çox sağ ol. Bu gün ATV Səhər artıq istirahətə getdi. Artıq aparıcısan, ATV Səhərdə aparıcılıq edirsən, eyni zamanda bir axşamda da redaktorsan. Necədir? Həm aparıcılıq, həm redaktorluq. Çətin deyil ki. Eyni zamanda mən qanunla biz verilişində də redaktoram. Ay maşallah. Ay maşallah. Bəli, düzdür, ATV Səhər bugündən artıq yeni mövsümə hazırlaşacaq. Yəni biz düzdür, veriliş bitdi, amma bizim əməkdaşlarımız yenə öz işlərindədirlər, işlərinin başındadırlar. Növbəti mövsüm üçün süjetlər hazırlayırlar, tamaşaçıların qarşısına daha da maraqlı bir formatda çıxmağı düşünürük. İnşallah daha da maraqlı olacaq. Amma ATV Səhər getdi, mən isə yenə də öz üzərimdə çalışıram. Yay layihəsi olacaq. İnşallah, xeyir olsun. İpucu vermirəm, onu da vermirəm, ipucunu demirəm. Amma onu deyim ki, çox maraqlı olacaq. Hər birinizin evinə həm qonaq gələcək, həm qazandıracaq. Yaxşı, dedim ipucu vermirəm, hamısını açdım. Heç nə demirəm. Bakarsın. Xeyirli olsun. İnanıram ki, uğurlu olacaq. Amma ipin ucunu heç arda demə, bildirmə, vermə. Çünki indi ipləri yandırırlar. Ha. Yox, Murad, artıq geçdi. Ay, tamam. 65-66 nömrəmizə artıq zəng gəldi. İstəyirəm. Sərdar, sən alo de. Mən gedirəm, Murad. Yaxşı, Zəli, sən de. Axşamınız xeyir. Axşamınız xeyir. Necəsiniz? Hardan zəng vurursunuz? Bəli. Hardan zəhv vurmuşsunuz? Bakıdan biz izləyənləri bir alqışlayaq, bir səsiniz gəlsin. Əminəm ki, avtomobili qazanmaq üçün zəhv vurmuşsunuz. Elə isə dayanmadan tez 6 rəqəmin 6-sını da söyləyin, biz də qeyd eləyək. Buyurun. 3. Neçə? 3. 3, aha. 0. 0. 5. 9. 7. 3. 3, aha. Kimə yaxınlaşaq? Birinciyə yaxınlaşaq. Yox, mən birinciyə yaxınlaşmaq istəmirəm. Dördüncüyə yaxınlaşacağam. Yox, sırayla deyil. Mikrofon, hə, həyəcanlandım bax. Bir belə qızı yığmışsınız, mənə də buraxmışsınız bunların içinə ki, veriliş apar. 3, 0, 5, 9, 7, 3. Redaktorumuz indi çox təəssüf ki, avtomobil udulmadı, amma verilişimizi sona gedir. Yenə canlı bağlantımız var. Bu dəfə Rəşad alo desin. Desin, alo. Alo. Salam. Əleyküm, əssalam. Kimdən danışırıq? Şəlalə xanımdan danışırsınız. Kəmalə xanımla. Şəlalə. Şəlalə xanımı salamlayırıq. Haradan zəhv vurmuşsunuz? Yevlax şəhərindən. Yevlaxdan. Yevlaxa bir alqış gəlsin. Siz sağ olun. Yevlaxda hava istidir, sərindir, necədir? Yo, orada is, orada sərin olur. Elə burada da çox istidir, amma bizim verilişimiz sizə sərinlik bəxş eləyir. Əlbəttə. Rəqəmləri deyin, zəhmət olmasa eşidək. Nəyi? Rəqəmləri.
Neçə rəqəmin desəm yaxşı olar? İndi ürəyinizə hansı gəlir o rəqəmi də deyin. Hansı 6-6 rəqəmi mən hansını deyirəm? 6 rəqəm. Rəqəmlər hazırdır mı? Aha deyin. Alo. 5. Xanım. 5. 5, aha. Sonra? 8. 8. Sizdən sonra da zəng eləyənlər, növbədə olanlar var, yəni nəzərinizə çatdırım. 4 deyin. Yenə deyim. Yenə 5, aha. 12. Aha. 12, 12 də var. 12. 12 yoxdur. 12 yoxdur xanım. Səhnət olmasa 1-dən 9-a qədər. Yox, 1-dən 9-a qədər. 1-dən 9-a qədər. Hə, 1-dən 9-a qədər. İstədiyi rəqəmi deyə bilərsiniz, amma yalnız 1 və 9 arası. 5, 8, 5-i demisiniz. 12-nin yerinə bir rəqəm deyin. 8. 99. 5, 8. 99 olmur axı. Hə, 5, 8, 5-i demisiniz. 3 rəqəm də deyin, yoxlayaq. 2. Aha. 4. 4, biri qaldı axı. O lazımdır. 1. Bu dəfə kimə yaxınlaşaq? Günəşlənən qızımıza yaxınlaşaq, amma yenə mikrofon yadımdan çıxır. Anadan gəlmə deyirəm hocam. Mən bayaqki xanımdan adını soruşmağı unutdum, özünü təqdim elə zəhmət olmasa. Adım Selindir. Adı Selindir, günəşlənməyi çox sevir və indi rəqəmləri bizə söyləyəcək. 5, 8, 5, 2, 4, 1. İndi redaktorlarımızla əlaqə saxlayaq. Ona kimsənin adınıdır. Adın nə idi bəyə? Şövqət. Hə, Şövqət. Bayaq rəqəmləri bizə söyləyən Şövqət idi. Redaktor. Çox təəssüf. Udulmadı avtomobil. Tural, alo deyəm. Bəli. Salamünaleyküm, axşamınız xeyir. Axşamınız xeyir. Hardan zəhv vurmusunuz? Hövsan. Hardan? Hövsan? Hövsandan qafarım. Bizdən salamlayırıq. Hövsana salamlar. İndi Hövsanın əsl vaxtıdır. Sahil, Cüvəri. Zəhmət olmasa rəqəmləri söyləyin bizə. 3. 2. 4. 4. 4, aha. 7-5. 7-5. Evet. Gəl yaxınlaşaq. Üçüncü. Özünüzü təqdim edin, zəhmət olmasa. Sevinç. Sevinç. Neçə yaşın var Sevinç? 23. Zəhmət olmasa rəqəmləri söylə. 3, 2, 4, 4, 7, 5. Yox, bu təfədə avtomobil udulmadı, amma verilişimizi sona qədər izləyin. Çünki tapdığınız rəqəmlərə uyğun hədiyələrimiz olacaq. Yəni, bir axşamda hədiyəsiz qalan olmayacaq. Hər kəs hədiyə qazanacaq və təşəkkürlərim olacaq. Təşəkkürlərdən öncə onu qeyd edeyim ki, əgər verilişimizə zəng eləyib iki rəqəmi tapmısınızsa, ilk 30 nəfərə dönərçi Sadiq ustadan kupon hədiyə qazanacaq və onu da qeyd edelim ki, yalnız canlı efirə zəng eləyən iştirakçılar əgər iki rəqəm tapıbsa, onu 3 rəqəm kimi qəbul edəcəyik. Əgər 3 rəqəm kimi tapıbsa, onu 4 kimi qəbul edəcəyik. Əgər 4 rəqəmi tapıbsa, onu 5 rəqəm kimi qəbul edəcəyik. Əgər 5 rəqəmi düz tapıbsa, artıq Lada Vesta avtomobili həmin şəxsin olacaq. Amma. Yalnız bu canlı efirə zəng eləyən iştirakçılarımıza, tamaşaçılarımıza aiddir. 3 rəqəmi tapan şəxs arçelikdən məşət avalanlığı qazanacaq. 4 rəqəmi tapan şəxs arçelikdən dəyərli hədiyə qazanacaq. 5 rəqəmi tapan arçelikdən 108 diaqonallıq televizor hədiyə qazanacaq. 6 rəqəmin 6-sını da tapan şəxs isə bu gözəl, göyçək, xarizmatik, möhtəşəm Lada Vesta-nı qazanacaq. Lada Vesta Xəzər Ladaya, Lada Vesta-ya görə təşəkkür edirik. Xəzər Lada Açıq Səhmdar Cəmiyyəti Avtobazın Azərbaycanda baş idxalçısı və rəsmi distribütorudur. Lada Vesta və həmçinin digər modellər haqqında ətraflı məlumat əldə eləmək üçün Xəzər Ladanın informasiya mərkəzinə zəng eləyə bilərsiniz. 012 510 9663 və ya xəzərlada.az saytına daxil olub ətraflı məlumat əldə eləyə bilərsiniz. Lada Vesta avtomobilinə 3 il və ya 50 min kilometr zəmanət verilir. Avtomobilinin daxilində
olmayan şey yoxdur. Touch screen, kondisioner, nə bilim, klimat kontrol, hər şey var. Özüm də bu avtomobillə gəldim verilişə, içərisini yoxlamışam. Yəni Lada Vesta məsləhətdir. Gəlin, mən düz keçib getmək istirdim qonaqlarımın və qızlarımızın yanına, amma Arçeliki görüb gedə bilmədim, dayandım. Arçelik neftçilər mağazasının açılışı münasibəti ilə məhz neftçilər mağazasında xüsusi endirim kampaniyası elan eləyir. Qabı yuyan 599 manat, televizor Supra 599 manat, paltar yuyan 399 manat, soyuducu 599 manat, kondisioner 599 manat əlavə məlumat üçün Ulduz 33-44-ə zəng eləyirsiniz. Dostlar, Dostlar, reklamlardır. Yayın ən sərin reklamları, darıxmağa qoymayan reklamları Məsat TV-də bir axşamdadır. Reklamlar reklamlardan sonra çox maraqlı olacaq. Bir axşam davam edər. Amplasında eşk olsun. Tural adamlar. Tural, bu mahnı öz mahnındır. Sözü, musiqisi və aranjmanı. Yox, Murad, bu mahnının ilk ifaçısı Ruhin xanım olub. Sonra bunu Natavan xanım ifa edib. Tunar və sonuncu mən ifa eləmişəm bu mahnını. Sözləri və musiqisi bizim gözəl dostumuz, qardaşımız Rəşadındır. Mən efir vasitəsilə salamlayıram Rəşad qardaşımızı. Və
yadımdan çıxmamış onu da deyim ki, bayaqki ömrüm mahnısında aranjmanı bizim Anar qardaşımıza, Anar Farizoğlu və Teymur Şahmarova böyük sonsuz təşəkkürümü bildirirəm. Çox sağ olun. Təşəkkür edirəm. Əylər, bu Tural Ağdamlı idi. Öz repertuarından fərqli, sevilən mahnıları bizim üçün ifa elədi. Tamaşaçılarımız da elə səhərdən oynayan, əl çalan, hamı əziz tamaşaçılar, siz 65-66-ya zəng eləyirsiniz. Zəng eləyirsiniz, çünki 65-66-ya zəng eləyəndə bir axşam verilişi sizə çoxlu hədiyələr verir. Lada Vesta avtomobili də sizin ola bilər. 5 rəqəmi düz tapsaz, bir rəqəm də bizdən sizə hədiyəli Lada Vestanı aparırsınız. Və indi daha bir müğənni bura dəvət edəcəm. Gənc xanımdır, gənc ifaçıdır. O da günəşlənməyi sevir, çünki rəngi qaraşındır. Mənim sevimli dostum Şəbnəm Qəhrəmanova buradadır. Xoş gəlmişsən Şəbnəm, necəsin? Əyləş zəhmət olmasa mikrofonu götür və tamaşaçılarımızı salamla. Şəbnəmə yer eləyin uşaqlar zəhmət olmasa. Xoş gəlmişsən Şəbnəm. Təşəkkürlər, xoş gəlməz olsun. İzləyən tamaşaçılar, salamlayıram hər kəsi. İndi Şəbnəmin də ifası olacaq, amma verilişimizi gərək bunun üçün sona qədər izləyəsiniz. Qeyd edeyim ki, bizdə dönərçi Sadıq usta var, hansı ki biz ac olanda dərhal köməyimizə çatır. Sujetinə baxaq, sonra ünvanlarını deyəcəm. Əlbəttə ki, bir axşam ATV-yə yaraşır və buradakı DJ Röşka, xanımlar, indi mən burada müvəqqətiyəm, qonaqlarımız da elə bir axşam ATV-yə yaraşır. Dönərçi Sadıq Ustanın ünvanlarını xatırladım, Nizami küçəsi 66-da yerləşir. Dönərçi Sadıq Usta Gəncə Molda da, yəni Gəncə şəhərində Gəncə Molda da fəaliyyətə başlayıb, gedin, yeyin, siz də ağzınızı dada gətirin. Gəncə də mənim üçün doğma bir yerdir, gedin əziz gəncəlilər, artıq Gəncə Molda var. Keçən veriliş bizə zəng eləyib qazananlar var, hədiyə qazananlar var. Onları zəhmət olmasa dəvət eləyək bura. Zəhmət olmasa kim keçən həftə hədiyə qazanıbsa gəlsin. Qorxmayın, gəlin, gəlin hədiyələrinizi aparın. Yarısır, hatırlatır bütün dikenleri. Yakışır bir göz yaşım geçersin enleri. Neşə rəqəm tapmışdınız? 4. Siz 3. Siz bundan birini seçin, yekələrdən birini seçin. Qızlar gəlin hədiyələri verməyə, siz də birini seçin. Aha, göstərin mənə. Türk qəhvə maşını, zəhmət olmasa yaxınlaşın. Bu cür gözəl qızlar sənə qəhvə maşını verir, nə istəyirsən? Blender. Yaxınlaşın, siz də blenderınızı götürün. Düz verək. Düzdür mü? Əla. Hədiyələrimizi səhv verərsiniz, evimiz tikilər. Alqışlayaq. Əyləşin. Xeyir işlərdə istifadə edin. Burada bir belə hədiyə var. Hədiyənizi qazanmışsınız, gəlin aparın da. Yoxsa gəlib aparacaqlar.
Dostlar, 65-66'ya zəng vurursunuz, rəqəmləri tapırsınız. Arçelikdən bu cür Məşət Avadanlıqları hədiyələrini qazanırsınız və Lada Vesta avtomobilini qazanma şansınız olur. Mənim isə sualım olacaq, Şəbinəm sizə. Artıq neçə ildir fəaliyyətdəsiniz? Profesional artıq bir 5 ildir. 5 ildir artıq profesional səhnədə. Hansı janrda oxuyursunuz? Estrada janrında. Əslində xanəndəliyi mən bitirmişəm, muğam sinifini. Estradaya keçmişəm. Estrada, pop janrında oxuyuram. Pop janrında oxuyursunuz. Niyə xanəndəlikdən estrada janrına keçmisiniz? Mənə çox maraqlıdır. Çünki hər bir müğənni düşünürəm ki, öz oxuduğu mahnının hansı muğam üzərində kökləndiyini bunu Tural da təsdiqləyər ki, bilməlidir. Mən muğamı bilməliydim. Hər bir müğənni düşünürəm ki, bunu bilməlidir. Elə Şəbinəm deyir ki, muğamı da bilirəm, amma estrad oxuyuram. Şəbinəmdən mahnı gəlsin. Buyur Şəbinəm. Thank you.
mahnısı o qədər dinamik, enerjili idi ki, adam elə bu mahnıdan sonra istəyir ki, gedək özünü ata dənizə. Vaxta danışacaq, Şəbnəm, zəhmət olmasa alo deyim. Alo. Alo, bəli. Bəli. Haradan zəhv vurmuşsunuz xanım və özünüzü təqdim edin, zəhmət olmasa? Biz Qaraqarayız, 115-dən, Nizami rayonunda. Hə, Nizami rayonuna, Bakı şəhər Nizami rayonuna zəhv vurmuşsunuz. Bəli, bütün Vasmo uşaqlarına salam gəlsin, deyo. Rəqəmlər hazırdır mı? Bəli. Zəhmət olmasa deyin. 8. 8. 10. 10 olmaz, birdən 9-a gedərdi. Birdən 9-a kimi. Aha. 8, 7. Aha. 7, 4. Aha. 8, 7, 4. Aha. Sonra hansı rəqəm? 8, 7, 4. 3 rəqəmimiz qalıb. 3 rəqəm də deyin. 8, 7, 4. Aha. Tezləşdirək, növbədə zənglər var, tamaşaçılar var. Onlar zəng gəlib canlı bağlantıya qoşulmaq istəyirlər. Zəhmət olmasa vaxt yoxdur. Rəqəmləri deyim. 3, sonra 3. 6. Aha. Biri qaldı. 1. 1. Əla, mikrofonu verin, bayaq məndən düşən qızın yanına gəlir. Deməli, reklam arasında qızlar deyir ki, niyə bir də yaxınlaşmaqdan imtina elədin? VIP qutuları verilişin ortasında saxlayırlar. Zəhmət olmasa, Əla, oxu bunu. Belə? Dördüncünü, bəli. Bugün əməlli başlı qayda qanunu pozmuş. Aha. 8, 7, 4, 3, 6, 1. Əla. İndi redaktorlarımız bizə deyəcəklər, yox, çox təəssüf, avtomobil udulmadı. Amma yenə zəng var. Alo. Sərdar alo deyə bilmir, yerinizdən. Alo, salam. Buyurun, rəqəmlərinizi deyin, ilk öncə özünüzü təqdim edin, hardan zəng vurduğunuzu deyin. Bakıdan. Bütün Bakı əhlinə salamlar, buyurun, rəqəmlərinizi deyin. 3, 8, 0. Qardaş, yavaş, qardaş, yavaş. 3, 8. 8, 0. 0, aha. 1. Aha. 5. Aha. 9. 9. Gəl, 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 gəl. İkinci. Adınız nədir sizin? Sevinç. Bu qız keçən dəfə yox idi. Bacım gəlmişdi. Hə, əla. Bir evdən iki nəfər olması rəqəmləri söylə. 3, 8, 0, 1, 5, 9. İndi redaktorlarımız hesablasınlar, desinlər. Çox təəssüf, avtomobil bu rəqəmlərlə də udulmadı, amma verilişi sona qədər izləyin. Çünki hər kəsə hədiyə olacaq. Reklamlar reklamlardan sonra burada sözün əsr mənasında şok olacaq. Bir axşam davam edər. Sən çiçəksən tərtəzə, bənzəmirsən bir kəsə, ömür günümü bəzər, gül ki, gül ki, ürəyim gülsün. Sən çiçəksən tərtəzə, bənzəmirsən bir kəsə, ömür günümü bəzər, gül ki,
bakışı izlerim. Super, mühteşem, əla. Çox xoş tutadım, çox bəyəndim. Bu mahnı da əladır, səs ver. Dostlar, həqiqətən də çox fərqli ifaydı. Bununla bağlı danışacaq, amma indi Sərdara verin, alo desin. Alo. Alo, axşamınız xeyir olsun. Axşamınız xeyir. Adınız nədir, xanım? Mən Abbasova Zeynfir Hüseyin qızı Şirvan şəhərindən zəng edirəm. Bütün Şirvanlara gürültülü alqışlar gəlsin. Mən həmişə sizin verilişinizə qulaq asıram və qulaq asmayın, baxın. Zəng edirəm. Baxın, zəng edəyim, baxın da. Biz də sizi çox sevirik. Sizin üçün bu verilişi hazırlamışıq. Rəqəmlər hazırdırmı? Rəqəmlər hazırdırmı? Alo. Rəqəmi deyin. Bəli, bəli, bəli deyin. 5 5 Aha. 6 Aha. 4 Aha. 2 Aha. 1 1 Hə, 1. Aha. 1 də 3. 3. İndi görək bizim 6 nömrəli qutudakı qız, yəni 1 nömrəli qutudakı qızın bacısı, yəni bir evdən 2 iştirakçı var artıq burada. O nə deyəcək? Özünüzü təqdim edin, zəhmət olmasa. Nurlana. Aha. Zəhmət olmasa oxuyun bunu. Bunu, bunu, bunu. 5, 6, 4, 2, 1, 3. Nə qədərdir bu oyun? 1.74. 1.74 boy var Nurlananın, maşallah. Varaqları. Yaman çox varaqlardır. Yox, təəssüf ki, avtomobil hələ ki udulmayıb, amma verilişi sona qədər gözləyin. Çünki bütün rəqəmlərdə hədiyə var. Yəni zəng eləyən, SMS göndərən hər kəs bir axşamdan hədiyə qazanıb. Gəlin, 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 gəlin qutuları açaq. Birinci qutudan başlayaq təbii ki. Aha. Murad, demək, hər dəfə mən qulağımda otururam redaktor olaraq. Aha. Və oradan deyirəm ki, artıq qızlara məlumat ver ki, qutuların açılma məqamıdır. Aha. Və hər dəfə ürəyim partlayır ki, görən o qutunu açanda Jale istəyir qutu açsın, aparıcımız və redaktorumuz. Şəbnəm də, gedin, gedin, açın qutuları, gedin. Ama dostlar, bir. Yetti. İkinci kutunu açırıq. Bir. Şəbnəm, üçüncü kutunu açırıq. Maraqlıymış Murad, mən gəlirəm. Beş. Dördüncü kutumuzda neçə rəqəmdir? Beşinci kutumuz. Dört. Altıncı kutumuz. Sıfır. Artıq bütün kutular açıldı və rəqəmlər hər kəsin gözü qarşısındadır. Bu rəqəmləri tapan şəxslər
ikisini, üçünü, dördünü, beşini gələn həftə gəlib hədiyələrini apara bilərlər. Söz verdiyimiz hədiyələr buradadır. Bir axşam hansı hədiyəni söz verirsə, tamaşaçılarına da onu bəxş eləyir. Jalə, həm redaktorsan, həm aparıcısan, amma mən YouTube-da izləmişəm, Rəşadın səhifəsində izləmişəm, Sərdarın səhifəsində izləmişəm, öz səhifəndə də izləmişəm. İfaçılığın da var. Ola bilərmi ki, müğənnə olasan? Yox, inanmıram ki, mən müğənnə olam. Çünki həm buna musiqi təhsilim yoxdur. Sadəcə bu məndə həvəskar bir peşədir. Yəni, ifa etməyi sevirəm. Amma müğənnəlik səviyyəsində yox. Sən ifa etməyi sevirsən, mən sizə təşəkkür etməyi sevirəm. Buyur. Çünki bugün təşəkkürlərim olacaq xanımlarımızın geyimlərinə görə. Las Vegas mağazalar şəbəkəsinə təşəkkürümüzü bildiririk. Siz gözəl və fərqli görünmək istəyirsinizsə, Las Vegas mağazalarına üst tutun. Xanımlarımızın saç və makyajına görə isə Manidoro Bay Səxavət Salonuna təşəkkürümüzü bildiririk. Hər zaman baxımlı qalmaq istəyirsinizsə, sizə müraciət eləyin. Fotoqraf Füsal Hüseynova təşəkkürlər. Ağ çiçəyim gül mağazası şəbəkəsinə təşəkkürlər. Və canlı efirə zəng eləyib bizimlə canlı efirdə bağlantı eləyən insan əgər 2 rəqəm tapıbsa, biz onu 3 rəqəm kimi sayacağıq. 3 rəqəmi tapıbsa, 4 rəqəm kimi dəyərləndirəcəyik. 5 rəqəmi tapıbsa, onu 6 rəqəm kimi dəyərləndirəcəyik. 4 rəqəm tapıbsa, 5 rəqəm kimi dəyərləndirəcəyik. Və nəzərinizə çatdırım ki, bir tamaşaçımız rəqəmləri tapıb və 2 rəqəmi tapıb, biz onu 3 rəqəm kimi dəyərləndiririk və gələn həftə gəlib hədiyyəsini götürəcək. Və Murad, bir şey də əlavə etmək istəyirəm ki... 4 rəqəmi tapansa bir nəfərdir. Buyur. Bir nəfərdir. Və eyni zamanda tamaşaçılara bildirmək istəyirəm ki, siz yalnız, məsələn, cümə günü bu veriliş ərzində zəng vurmaya da bilər. Yəni, zəng vurun, hədiyə qazanmadısa, heç də üzülməyin. Həftə boyu, həftə içi 65-66 nömrəsinə SMS göndərin, çoxlu SMS-lər göndərin ki, bəlkə elə göndərdiyiniz o SMS-in içindən siz maşını əldə eləyəcəksiniz. Bir axşam verilişinin PR menajeri həm də Jalə Həsənli idi bu. Nədən qıraq? Deməli, ilk rəqəmi tapan 5 nəfərdir, düzdür mü? Hə, 3 rəqəmi SMS-lə tapan 5 nəfərdir, sonra? SMS-lə 2 rəqəmi tapan 65 nəfərdir, aha, sonra? 5 rəqəmini tapan yoxdur, çox təəssüf ki, SMS-lən söhbət gedir. 6 rəqəmi də tapmayıblar, tapsaydılar Lada Vestanı verərdim, qəşə istirahətə gedərdilər Lada Vestanı sürərək. Belə, dostlar, 65-66-ya zəng eləyirsiniz, SMS göndərsiniz və bu cür hədiyələri qazanmaq şansınız olur. Deməli, hədiyələrimiz hansılardır? Arçelikdən hədiyələrimiz var, məişət avadanlıqlarıdır, hansı ki, hər bir insanın evində istifadəyə vacib duyduğu avadanlıqlardır. Arçelik Neftçilər mağazasının açılışı münasibəti ilə məhz Neftçilər mağazasında xüsusi endirim kampaniyası elan eləyir. Qabiyan 599 manat, televizor Supra 599 manat, Baltar Yuan 399 manat, soyuducu 599 manat, kondisioner 599 manat, əlavə məlumat üçün Ulduz 33-44-də zəng eləyirsiniz. Verilişimizin baş sponsoru isə Xəzər Ladaya təşəkkür eləyirik. Verilişimizin baş sponsoru Xəzər Ladadır. Əlimi belə qoydum, maşın şovda özüm hiss elədim. Düzdür, elə Ladadan ötürü gecələrlə oyaq qalmağa dəyər. Xəzər Lada açıq səyanda Cəmiyyət Avtobazın Azərbaycanda baş ixalçısı və rəsmi distribütorudur. Lada Vesta və həmçinin digər modellər haqqında ətraflı məlumat əldə eləmək üçün Xəzər Ladanın informasiya mərkəzinə zəng eləyə bilərsiniz. 012-510-9663 və ya xəzərlada.nöqtə saytinə daxil olub ətraflı məlumat əldə eləyə bilərsiniz. Lada Vesta Ladanın yeni nəsil avtomobilidir. Avtomobil prestijlidir, elegant və möhtəşəm görünüşü ilə seçilir. Avtomatik sürət qutusu, touchscreen monitor, oturacaqların qızdırıcısı və digər müasir tələblərə cavab verir. Avtomobilə 3 il və ya 50 min kilometr zəmanət verilir. Belə təklif heç yerdə yoxdur. Sərdar, sən bugün heç danışmadın. Sənin səsini eşitmək istəyirik. Musiqi təhsilin varmı? Neçə ildir musiqi ilə məşğulsan? Buyur. Musiqi təhsilim də var. Neçə ildir demək
Mənim böyük qardaşımdır. Rəşadla Sərdar qardaşdır, Eres qardaşlar ona görə. Gözümü açıb görmüşəm, ona görə məli gözümü açandan demək olar ki, musiqi təhsili məktəbdəyəm, yəni. Öyrənə-öyrənə. Yola gedə bilirsinizmi? Böyük qardaşım da arada bir tanıyıb eləyir. Biz üç qardaşıq, ən kiçiyim mənəm. Nəyəmə haqqım yoxdur. Günün qararı. Narahat edirəm təbii ki. Bu yeni mahnınız çox xoşuma gəldi, Rəşad. Gülki Səyyad Əlizadənin repertuarındandır. Bəli, Səyyad Əlizadənin repertuarındandır. Biz cover versiyada onu təqdim elədik. Sən caz, rock, belə ifalar bilirsənmi? Afərin. Mən ümumiyyətlə klasik rock və caz ifalarını yaxşı mənimsəmişəm, yaxşı bilirəm. Amma yəni milli janrda da, muğam da və s. yəni bütün musiqidə yəni fərq eləmir. Ambientdən başlasın, muğamda qutarsın. Yeni belə fərqli aranjman olacaq mı? Dərdliyəm eşitmişəm. Gülkini burada eşitdim, çox xoşuma gəldi. Növbəti hansı olacaq? Məsələn, Türk mahnısı var, bir mahnı var idi Jalə xanım və Eres qardaşları, biz üçümüz bir yerdə oxumuşduq onu. Mahnı oxuyacaqsınız verilişimizin sonunda? Yox, o mahnını oxumayacaq. Biz başqa mahnı oxuyacaqsınız. Bəli. Biraz ritmik istədiyi olsun, o da biraz slow mahnıdır ona görə. Yerli başqa belə aranjman olmayacaq. Olacaq, niyə olmur ki? Şəbnəm, sən necə düşünürsən? Bu sənəti davam elətdirəcəksənmi, yoxsa şov-biznes qorxudur səni? Yox, əlbəttə ki, yox. Davam eləyəcəksən? Təbii ki. Bacara biləcəksən, burada qurtlar var, əjdahalar var. Artıq bacarmışam, düşünürəm ki, artıq hamı ilə münasibətim çox yaxşıdır. Düşmənçiliyim heç kimdən yoxdur. Bacaracam. Qorxmursan, dostu çox olan axırda tək qalar. Dostum heç kim dostum deyil. Həmkarım da hər biri, bitdi. Əla. Deməli, indi Eres qardaşları və Jailə oxuyacaqlar, amma mən bir anons eləmək istəyirəm. Deməli, sabah 16:30-da ATV Kulisin mövzunun son buraxılışını izləyin. Dostumuz Almaniyada müalicə alan Hacı Nuranın açıqlamaları olacaq, Afaq Gəncəlinin və Murad Dadaşovun açıqlamaları olacaq. ATV Kulis bitəndən dərhal sonra Azərbaycanın səsi bala musiqi yarışmasını da izləyəcəksiniz. Eres qardaşları və Jailə, buyurun. Eres qardaşları yoxsa Jailə və mən? RS. Eres qardaşları. Rəşad yəni. Salam söylə. Və bir daha bu dəfə Sərdarsınız. Hə, Sərdarsınız. Sadəcə bunu həvəskar formada oxumuşam, ümid edirəm ki, bəyənəcəksiniz. Fayda etmez, git ona söyle. Son pişmanlık fayda etmez, git ona söyle. Onun burnu kaftanda, söz söylenmez yanında. Kendini beğenmişim biri. Git ona git benden, selam söyle, selam söyle. Nispet yapmasın bana. Fayda etmez, git ona söyle. Son pişmanlık fayda etmez, git ona söyle. Xəzər Ladanın baş sponsorluğu ilə bir axşam bitti.